Əvvəllər uşaqların ən çox xoşladığı əyləncələr gizlənqaç ortada qaldı. Xan vəzir oynamaq, televizorda çizgi filmlərinə baxmaq idi. Amma indi vəziyyət bir qədər başqadır. Bugün müasirə attraksiyonlar, virtual oyunlar, 3D çizgi filmləri, animasiyalar balacaların həyatından ayrılmazıdır. Şəhərimizdə olan əyləncə mərkəzlərinə üz tutan Ayan və Fidan bacılar da o iki var əyləni bilər və bunu hazırladıqları sujetdə də əks etdirə bilər. Baxaq. Of, darıxdım. Gedək kinoya. Dünən getmişdik də. Gedək bulvarda gəzək. Vaxt öldürmək istəmirəm, əylənmək istəyirəm. Gedək parka. Bəs indi haradayıq? Doğruda nə, indi elə parkdayıq. Görürsən, uşaqlar əylənmək üçün hara gedirlər? Getməyə o qədər maraqlı yerlər var ki, amma biz bu məkanlardan bir xəbərik. Həyəlik bir xəbərik. Gəl bir yerdə axtaraq tapaq. Yaxşı, gəl gedək. Atam mənə park aparır, mənə çox eğlənirəm. Anam mənə karşıya gətirir, mən də çox eğlənirəm. Fidan, sən bilirsən, bu oyunun əsas şərti topu düzgün atıb dairənin içinə salmaqdır. Ancaq çox maraqlıdır ki, xokkeyi bacaranlar da, bacarmayanlar da gəlir. Önəmli olan əyləncədən zövq ala bilməkdir. Ailəvi istirahət mərkəzində öz körpələrinizlə gözəl, əyləncəli vaxt keçirdə bilərsiniz. Bizdə dolusu xokkey, basketbol, bütün qurğulardan uşaqlar üçün istifadə etmək üçün hər şey var. Fidan, sən bilirsənmi, heç bir vəsait ödəmədən də əylənmək mümkündür. Harada? Şəhərin bəzi yerlərində quraşdırılmış attraksiyonlarda. Bəlkə cizgi filmə baxaq. Baxaq, amma cizgi filmi mən seçəcəm. Deməli, cizgi filmləri və filmlər türk, rus, ingilis və öz doğma ana dilimiz Azərbaycan dilində nümayiş olunur. Xarici dillərdə olan cizgi filmləri və filmlər öz dilimizə, öz ana dilimizə dublyaj olunur və nümayiş olunur kinoteatrımızda. Filmlər 2D və 3D formatında nümayiş olunur. Səhər saatlarında 2-3 manat arasında qiymətlər dəyişir. Gün orta saatlarında 4-5 manat qiymətində. Axşam saatlarında isə 6-7 manat arasında dəyişən qiymətlər olur bizdə. Kinoteatrımızda 4 yaşına qədər olan uşaqlar üçün cizgi filmləri və animasiya filmləri pulsuz nümayiş olunur. Attraksiyonlarımızdan müəyyən hissələr oyun aparatlarıdır. Karusel var, avtodrom var, kiçik oyun aparatlarımız var, onlardır. Yəni ki, tam rahat şəkildə istifadə edə bilərlər. Bir uşaq üçün normal, orta qiymət bir 10 manat belə görür.
deyirlər. Amma düz demirlər, əslində var. Bəli, hər adamın öz sevimli əyləncə vaxtı olur. Kim üçün şahmatdır, nətdir, kim üçün bowlingdir, diskotekadır, kim üçün kebabxanadır, çayxanadır və mağazalarda gəzməkdir. Amma hər kəsin ürəyincə əylənə bilməsi üçün məkanların olması vacibdir. İstirahət etmək uşaqlığımızın şən keçməsi üçündür. Ayan, Fidan, Əbdi olar Gəncə.